Salam, hər vaxtınız xeyir olsun, dəyərlilə izləyicilərimiz. Bugünkü mövzumuz coğrafiya 8-ci sinif dərsliyindən olan 7.4-cü mövzu, təbii zonalar mövzusu olacaqdır. Bəli, təbii zonalar mövzuda coğrafiyanın əsas mövzularından biridir. Yəni hansı iqlim quşağında hansı zona yaranır, mütləq bilməliyik. Odur ki, vaxt itirmədən keçid alağ dərsimizə Deməli, yerin ayrı-ayrı hissələrində istilik və yağıntının nisbətinin müxtəlif olması fərqli təbiiz zonaların yaranmasına səbəb olur. Baxın, başda elə bir cümlə veribdi. Təbiiz zonaların yaranmasına səbəb nədir? İstilik və yağıntıdır. Bu belə. Onlar ekvatordan qütblərə doğru üfüqi istiqamətdə bir-birini əvəz edir. Təbiiz zonalar burada hakim olan bitkilərə görə adlanır. Heyvan tələbi də bitki örtüyünə uyğun olur. Onların qidalanması və həyat tərzi burada yaranan iqlim şəraitindən asılıdır. Bir sözlə e, deməli, zonaları yaradan səbəblər istilik və yağıntıdır. Bundan əlavə zonaların adlarının yaranmasına səbəb nə idi? Onu bitki örtüyü. Bu belə, keçici də alırıq suallara. 1. Bitki və heyvanların yer səthində qeyri-bərabər paylanmasını necə izah etmək olar? Belə izah edirik ki, bitki və heyvanlar ailəmi, yəni müxtəlif zonalarda müxtəlif bitki heyvanlar ailəmi yaranır. E, yayılır. Ona görə də bunlar müxtəlif olur. E, qaldı ki, geri bərabər paylanmasına. Yəni bu istilik və rütubətdən əsl olaraq dəyişən bir şeydir. İstiliyi çox olan yerdə başqa cür bitki, e, heyvanat aləmi formalaşır. Məsələn, istiliyi az olan yerlərdə və ya rütubət çatışmayan yerlərdə də başqa növ heyvan-bitki aləmi formalaşır. Kiyə baxaq. Bitki və heyvanlar yaşadıkları təbii mühitə necə uyğunlaşır? Biz bu halda çox danışmışıq ümiyyətlə. Nə demişdik? Deyildik ki, məsələn, ekvatoriyalda yağıntı çox olurdu, hədsiz dərəcədə. Ona görə də yer bataqlıq olurdu. Bataqlıq olduğuna görə heyvanlar çox vaxt yerə düşə bilmirdilər. Ona görə ağaclar da məsələn başında yaşayırdılar. Çünki ağacların da yarpaqları çox qalın olurdu, enli olurdu. Yaşaya bilirdilər və sayt bu formada məsələn uyğunlaşırdılar. Sonra səhralarda deyildi necə uyğunlaşırdı yaşamğa. Çox isti olurdu qumun üstü. Ona görə də onlar gecə həyatı sürürdülər. Gecə temperatur mənfiə düşürdü orada. Ona görə gecə torpağın üzünə asanlıqla çıxa bilirdilər. Gündüzlər isə torpağın üstündə dura bilmirdilər, çünki çox isti olur və yanırlar. Bu belə. E, Digərlərində bu formada izah eləyə bilərik, yəni 3. Təbii zonalarda komponentlər arasında hansı əlaqələr mövcuddur? Təbii zonlarda komponentlər deyəndənə nəzər tuturuq. Məsələn, təbii zonanın tərkibində olan heyvan, ə, deməli, heyvanlar, bitkilər, bunlar onun komponentləridir. Bunlar arasında əlaqə, məsələn, ot daha çox bitən yerləri, deyək ki, ekvatoriyal subekvatoriyal zonadadır. Otlar çoxdur, düzdürmü? Burada daha çox ə, ot yeyən heyvanlar var, məsələn. Həmin bu ot yeyən heyvanlar həmin o bitkilərlə, otlarla qidalanır avtomatik bir-bir qarşısında -bir əlaqələr formalaşmış olur. Bu oldu bizim dərs məşindakı suallarımız. Keçid alırıq açar sözlərə. Coğrafi qurşaqlar, təbii zonalar və vahi anlaşıcları ilə bu gün tanış oluruq. Vaxt itirmədən mövzunu oxumaq istəyirəm. Diqqət olaq. Yer səthində günəş istiliyinin və rütubətin qarşılıqlı paylanması nəticəsində bitki və heyvanlar ailəmi müxtəlif olur. İstilik və rütubətin daha çox olduğu ərazilərdə sıx bitki örtüyü və zəngin heyvan növləri yaşayır. İstiliyin çox, rütubətin çatışmadığı ərazilərdə isə bitki və heyvanlar aləmi zəif inkişaf edir. Susuzluğa davamlı olurlar. İllik orta temperaturu aşağı olan ərazilərdə də bitki heyvanlar aləmi yaxşı inkişaf etmir. Bir sözdən istilik, rütubət kifayət qədər isə heyvan bitki aləmi yaxşı inkişaf edəcək. Yox, əgər həddindən artıqdırsa və ya həddindən azdsa O zaman yaxşı inkişaf etməyəcək. Bu belə. İndi keçirik qurşaqlara. Coğrafi qurşaqlar nədir? Yer səthinin enlik zonallığı üzrə ən böyük fiziki coğrafi bölgüsüdür. Coğrafi qurşaqların adları və sərhədləri iqlim qurşaqları ilə təxminən üst-üstə düşür. Onların daxilində temperatur fərqi böyük deyil, lakin ə, rütubətlənmə şəraiti fərqlidir. Ona görə coğrafi qurşaqlar daxilində təbii zonalar əmələ gəlir. Bu belə. Bir sözdən coğrafi quşağ anlayışı hardasa, ə, deməli, iqlim quşağı ilə eynən anlayışdır. İqlim quşağının hərəsində özünə məxsus bir dərəcə təbii zonası var. Keçirik indi təbii zonalar anlayışına. Təbii zonalar oxşar temperatur və rütubətlənmə şəraitinə, eyni növ torpağa örtüyünə, bitki və heyvanlar ailəminə malikdir. Ekvatordan qütbə doğru istilik və rütubətlənmə şəraitinin dəyişməsi təbii zonaların da dəyişməsinə səbəb olur. Gördük, yenə istiliklərlə töbətlənmədə söhbət getdi. Onlar arasında keçid zonaları əmələ gəlir. Bu zonalarda iqlim şəraiti il ərzində xeyli dəyişir. Buna görə bitki və heyvanlar ailəmi də əsas təbiət zonalardan fərqlənir. Bu belə. Deməli, keçid alırıq zonalara. Arktika və Antarktika səhraları. Belə bir zona var. Qütblərə yaxın ərazilərdə formalaşır. Sərt təbiət şəraitində səyrək bitki örtüyü yaranır. Yayda buzdan azad olan ərazilərdə mamı, şibiyə yosuna rast gəlinir. Antarktida da bu ərazilər vahə adlanır. Vahəni biz bizə səhrada qorumalmışdıq, yaddınızdadırsa, dedik ki, səhrada da bəzi yerlər var idi ki, hansı ki, orada su var idi və suyun içində də bəzi bitki əmələ gəlmişdi, kənarda da heyvanlar var idi. Çox balaca bir ərazini tuturduq, ona da vahə deyirdik. Bir də bunun buzda, bu səhrasında olan versiyası var, hansı ki, orada da çox az. Məsələn, Mamır Şibey olsun var, ancaq ona da vahə deyirik, amma burada buzdakı vahə sözü oaziz sözünə də əvəz oluna bilər, yəni oaziz də verə bilər. Sonra heyvanat aləminə baxaq. Şimalda ağayı, mor suiti, cənubda isə pinqvinlər əsas heyvanlardır. Bunu yəqin ki, hər birimiz bilirik. Yəni ümumiyyətlə bu pinqvinlərlə ağayın yerini dəyişsə olmaz. Pingvinlər Cənubda yaşayır, Antarktida da. Yayda quşlar, hansı quşlar var? Fırtına quşu, qahayı, albatros məskən salır. Sərf Arktikadan söhbət gedir. Sahil sularında balina, su iti, dəniz fili və dəniz bəbiri yaşayır. Bu oldu Arktika və Antarktika səhraları zonası. Deməli vəziyyət necə oldu? Rütubətlənmə ə, o qədər də çox deyil. Sonra temperatur mənfiə düşür, çox soyuqdur, sərtdir. Heyvan bitki ailəminə görə də çox kasıbdır. Sadəcə olaraq dedik ki, yayda bəzi yayda nisbətən hava isinir e, deyə, orada bəzi yerlərdə mamı, şibya, yosunlar aş gəlir. Heyvanlarından da şimalda, yəni Arktikada ağayı, morsuitdir. Cənubda da, yəni Antarktika da nə var? Pinqvinlər əsas yer tutur. Bu da belə. Sonra Avrasiya və Şimali Amerikanın şimalında Tundra məhşə tundra zonaları ayrılır. Deməli bizdə zonaları necə veriblər? Şimaldakı zonadan cənuba doğru gedir. 1-ci başlanğıc Arktikadan. Arktika birlığı şimal qütb dairəsi daxilindədir. Antarktikan da onun yanında veriblər ki, bu da cənubdadır da eyni şeydir yəni bunlar. Sonra gəlirik şimalda növbəti ikinciyə. Avrasiyanın, Şimali Amerikanın şimalda tundra məhşə tundra zonaları var. Qısa və sərin yay dövründə otlar və alçaq kollar bitir. Şimal maralı, şimal türkisi canavar, quşlar yaşayır. Şam, küknart vəz ağacından ibarət seyrək meşələr vardır. Bu oldu tundra meşə tundranın xüsiyyətləri. Sonra mülayim enliklərdən meşələr Avropanın orta enlikləri, Sibiri, Sakit Okeanın sahillərini, Abşu şimal şərqi Kanada'nın canubunu örtür. Şimalda soyoğa davamlı iynarpağlı ağaclardan ibarət tayqa meşələri yayılmışdır. Bəli, Desək ki, tayqa meşələri hansız zonanın daxilindədir? Biz deyirik ki, mülayimdədir. Yəni mülayim iqlim qəzalarının daxilində tayqa zonası var. Tayqa zonası nədir? E, soyuqda bitən ağaclardır, hansı ki, iynəyarpaqlı şam ağacları ilə söhbət gedir. Meşələrdə iynəyarpaqlı şam, küknər, qara şam, ağşam ağacları, xırda yarpaqlı toz ağacı, acaqovaq və qızlağ ağacı ilə birlikdə bitir. Burada qonurayı, canavar, vaşaq, sığın kimi iri heyvanlar yaşayır. Qazdarli heyvanlar olan susamru, dələq qundu, sincap, quşlardan da tetraquşu, ağas telən, bayquş, qarabağır yayılmışdır. Zonaların heyvanlarını da yaddımıza saxlasaq yaxşı olar. Bu oldu mülayimin tayqasından danışdıq. Keçid alaraq növbəti zonalara. Yenə deyirəm, soyuqdan istiyə doğru düşürük. Sahilboyu yağıntılar çox olduğu ərazilərdə tayqa heyvanları ilə yanaşı Yenotko, Porsokse bu şimali Amerikada qrizli ayısı, Virciya maralı yaşayır. Çoxlu quş növləri vardır. Cənubda istilik sevən enyarpağ ağaclar, hansı ki, enyarpağ ağaclarının adlarına baxın: palı, çökəfıstıq, ağacaqayın, bunlar enyarpağdır. Çoxdur. Onların arasında qarışıq meşələr keçid zonası təşkil edir. Demək necədir vəziyyət? Yuxarıdan aşağı düşürük zonalar olaraq: Arktik səhralar, sonra gəlirik tundra meşə tundra. Ondan sonra gəlirik müvəhimdə tayqa, tayqadan sonra e, qarışıq meşələr və enli yarpaq meşələr. Bu formada gedirik. Meşələrdən cənubda əvvəlcə ağac və kollardan ibarət meşə çöllər, sonra isə ot örtüyünün üstünlüyü təşkil etdik çöllər yayılır. Yuxarıda demək meşədir, meşədən sonra meşə çöldü, aşağı düşdüyü nisbətən isindi, temperatur çoxaldı və çöllər yayıldı. Sonra tropiklər, subtropik və mülayim quşaqların daxili rayonlarında, yəni hər üçündə var. İsti və quru iqlimə malik səhralar, yarım səhralar geniş ərazilər tutur. Yəni biz təhdiyə bilmək ki, tropik səhra torpağa xasdır və yaxud da yarım səhra təkcə məsələn subtropikə xasdır, belə bir şey yoxdur. Səhralar və yarım səhralar tropikində, subtropikində, mülayimində daxilində yaranıla bilən zonalardır. İsti və quru iqlim şəraitində bitki örtüyü khasıbdır. Onlar arasında tikanlı, kollar, codotlar, yovşan, şoran, dəvətikanı, saksaul çoxdur. Tropiklərdə heyvanlar aləmi nisbətən kasıbdır. Əksəriyyətini sürünənlər təşkil edir. Bəli. Mülayim və subtropik enliklərin quru çölləri, səhraları, yarım səhralarında yaşayan əsas heyvan növlərinə dəvə, sürünənlərdən də kərtəngələ, ilan, həşəratlardan ağrəb aiddir. Sonra yarda yarım səhraların bir illik quraqlığa davamlı FMR-lər ilə yaşıl libasa bürünməsi heyvanlar ailəmində də öz təsirini göstərir. Səhralarda yeraltı suların səthə çıxdığı ərazilərdə pal mağaçları bitir və xüsusi təbii mühit yaranır. Onlara da vahələr deyilir. Gördüyük Burda da vahi anlayışı var. Bir də Arktik səhralarında da vahi anlayışı var idi. Orda soyuqdan azad olan yerlərdə bitkilərin yaranması, burda da istidən azad olan bəzi yerlərdə bitkilərin yaranmasından söhbət gedir. Hər ikisi vahə anlayışını əmələ gətirir. Get Ancaq dedik ki, şimalda, yəni soyuqdakına biz vahi ilə eyni zamanda oasis anlayışında istifadə edə bilərik. Davam eləyik subtropiklə. Subtropiklərin qərbində cədiarpaqlı meşələr və kolluqlar zonası. Subtropik və tropiklərin şərqində həmişə yaşıl rütubətli meşələr yaranır. Bunu da yaxşı bilməyimiz vacibdir. Deməli, subtropikdə ə, çox zona yarandı. Məsələn, səhrəyəmi səhrədə yarandı, qərbində cədiarpaqlı meşəkliklər yarandı, şərqində rütubətli meşələr yarandı, gördüyümüz kimi. Subekvatorial enliklərdə rütubətli yay dövründə təbiət canlanır. Bilirik də, yayda ekvator ona təsir göstərir. Yalnız subekvatoriyanın yayda düşürdü. Seyrək bitən ağaclar yaşıllaşır, sıx örtüyə mənə gəlir. Sıx ot örtüyə mənə gəlir. Qışın quraq dövründə otlar quruyur, ağacların bir qismi də yarpağını tökür. Niyə? Yağış çünki yayda düşür, qışda quraq olur. Burada bura sərb su -sır ekvatorial e, deməli, iqlim quşanının zonasını nə desələr, savanna və seyrək meşələr zonası deyirik. E, demək bu da belə. E, meşə tundralı təbi zonasına baxaq. İndi yarpaq meşələrə baxaq və tropik səhralara, görüntü olaraq baxırıq bulara. İndi subekvatoriyalın savana və sərih meşələrindən davam edirik. Həmin o zonada bitən ağac növlərinə babab, akasiya, müxtəlif payıma növləri, butulka ağacı aiddir. Bu savana sərih meşələrin ə, deməli bu heyvan bitki örtüyü çox-çox tez-tez rast gəlinir. Biz testlərdə ona görə diqqət eləsəz yaxşı olar. Tək buna yox, ümumiylə hamısına. Onlar çoxsaylı kollar və otlarla birlikdə bitir. Savannalar və səyrək meşələrin heyvan növlərinə Afrikada fil, qırqadan, zürafə, camış, antilop, şir, zəb, memun aiddir. Cənub Amerikada puma, canavar, vəhşi donuz, pekar yaşayır. Savannalar Cənub Amerikanın yayılaları, Afrikanın mərkəzi, baxın 40%. Bir də Avstraliyanın şimal əşək sahələrində geniş ərazi tutur. Hər üç kontinentdə də vaquşu yaşayır. Yəni soçurlar ki, bu nə ilə əlaqədardır? Deyirik ki, eyni zona var orada. Avstraliya üçün efkalipta ağacı və kisəli heyvanlar səciyə bilir. Bəli, Avstraliya üçün xass olan ə, heyvanlara baxırıq, amma Avstraliyanın hansı zonası üçün xasdır? Orasına diqqət eləyək. Təbii ki, savanda seyrek meşələr zonası, yəni subekvatorial iqlim quşağına düşən hissəsində Avstraliyanın efkalipta ağacından kisəli heyvanlar yaşayır. Savannalar dedik, harda geniş yer tuturdu? Hansı materiklərdə? Cənub-Amerikada, Afrikada, bir də Avstraliyada. Keçdik növbəti sonuncu zonaya. Demək, şimaldan yavaş-yavaş cənuba doğru gəldik. Mərkəzə doğru, daha doğrusu, ekvatorialdır. Ekvatorialdan sonra onsuz da cənuba doğru eyni, yəni simmetrik vəziyyətdə davam eləyir. Yenə aşağıya doğru subekvatorial, tropik, subtropik və s. davam edir. Ona görə də eyni şeyləri təkrar yazmıblar. Sadəcə olaraq bir cəhətdə fərqləri var idi zona olaraq. Arktik və Antarktika, onda lap başda yazmışdılar, Antarktika cənubdur. Ekvatoriyala baxaq gəlin. Ekvatoriyal enliklərdə, yəni töbətli Ekvatoriyal meşələr əmələ gəlir. Çox asandır bunu yadda saxlamaq, çünki öz adından əlaqədardır. Buranı sıx bit örtüyü, zəngin və müxtəlif növ, növ heyvanat ailəminin yaranmasına imkan verir. Ekvatoriyal meşələrdə çörəy ağacı, palma, banan, qırmızı ağaç, heveyə, heveyə yandığı yer adı kaçıqdır. Bu ağaclar bitir. A vastlara sarmaşan lianlar meşələri keçilməzdir. Bitkilər bir neçə mərtəbələrdən ibarətdir. Amazon ovağında hündürlüyü 80 metrə çatan sey ağacı bitir. Onlar ən yüksək yarrustlara qalxır, mərtəbələrdən yan yəni, ibarətdir. Heyvanlar aləmində müxtəlif meybun növləri aiddir. Su həvzələrində timsah, ilan, həşəratlar yaşayır. Cənubi Amerika meşələrində yaquar, opossum, ən möhkəmlici olan kapibara 50 kq Quşlardan ən kiçik quş olan kalibri, tutu quşu, tukan məskən salır. Boterikdə uzunluğu 10 metrə çatan anakonda ilanı, timsah, piraniya balığı da yaşayır. Hansı matekdən söhbət gedirdi? Cənubi Amerikadan. Bir sözün ekvatoriyal meşələrdə, ekvatoriyal yirin uşağında zon adı nə oldu? Rütubətli ekvatoriyal meşələr zonası oldu. Gəlin suallarla davam eləyək. Daha sonra mən qısa ümmləşdirmə keçəcəm sizlər üçün. Dərsimiz elə bir dərsi ki, ə, yəni onun heyvan-bitki aləmini ancaq işimiz odur ki, oturaq az bəyyəyək. Sadəcə olaraq xüsusiyyətlərinə ehtiyac var ə, bilməyə, başa düşməyə. Onu da əslində biz əylin quşaqlarından öyrənmişik. Sadəcə olaraq bir balaca ümmləşdirmə aparanda mən sizlərə alabə, ə, necə yada saxlamaq lazımdır, yəni nisbətən asan dildən başa salacağam sizə. Suallara baxaq. 1. Təbiiz zonaların ayrılma səbəbi hansı amillər əsas kimi götürülür? Bağaqdan dəfələrlə dedik, istilik və rütubət əsas amildir. 2. Əsas və keçid təbiiz zonalar hansı xüsusiyyətlərinə görə fərqlənir? Bunlar da yenə e, deməli bir-birindən ümumiyyətlə istiliyinə, rütubətliyinə, bir də bitki heyvanat aləminə görə fərqlənirlər sözü istəki. Materiklərdə hansı təbiiz zonalar e, geniş ərazi tutur? Baxır hansı materiklə söhbət gedir? Məsələn, Ümumiyyətlə bütün materikləri nəzərə alsaq, hər birində, məsələn, biz deyə bilərik səhralar, yarım səhralar, meşələr, meşi çöllər geniş yer tutur. Ümumi nəzərə alsaq. Amma tək-tək materiklərə baxsaq, deyərik ki, məsələn, Avrasiyada meşələr, iynəparpaqlı, enli yarpaqlı qarışıq meşələr, səhrə, yarım səhralar geniş yer tutur, deyə bilərik. Sonra deyərik ki, məsələn, Afrikada savanna, seyrek meşələr geniş yer tutur. Cənub Amerikada da həmçinin Ekvatorial meşələr və savana seyrek meşələr geniş yer tutur və sər tək tək bu formatda da yanaşa bilərik. Sonra sahil boyu və daxili rayonlarda onların yerləşməsində hansı fəklər vardır? Daxili rayonlarda, məsələn, quraqlıqdırsa, deyəlim ki, orada az yaşayacaq, sözsüz ki. Amma sahil boyu, su olan yerlərdə, sahil tərəflərində ona görə orada bitki-heyvan təhləminin inkişafı daha çox olur. Sonra növbəti tapşırıqə baxaq. Ekvatordan qütblərə doğru təbiz yolların yerləşməsi ardıcıllığını müəyyən edib yazın. Bunlardır. Burdan da təyin edə bilər yəhsində. Gəlin biz burdan təyin edək. Sadəcə o şəkil yan üstədir. Ev yoxdur. Burdan göstərəcəm sizə. Ekvatordan ə, şimala doğru istəyir də səhv etmirəmsə, qütblərə doğru. Fərq yoxdur. Ya şimala, ya cənuba. Baxın, ekvatorial qorşağıdır bura. Düzdürmü? Ekvatoriyal koşoqdan sonra subekvatoriyal gəlir. Ekvatoriyalda zona adı nə idi? Ekvatoriyal meşələr zonası. Yəni zəbtlik ekvatoriyal meşələr yəni. Sonra gəlir ikinci, subekvatoriyal. Buna nə deyirlər? Savanna və səyrə meşələr zonası. Sonra gəlir tropik. Tropik səhralar deyirik. Sonra gəlir subtropik. Məsələn, subtropikdə cədryarpaqlı meşə kölgələr deyə bilərik. Sonra gəlir mülayim. Mülayimdə aşağıda nə var idi? Çöl, sonra meşə çöl, sonra meşələr. Meşələr necə ayrılırdı? Eyni yarpaq, qarışıq, sonra nisbətən soyudu iynə yarpaq. Sonra gəlir iynə yarpaqlı ağaclara tayqa meşələri deyirlər. Sonra gəlir tund meşə, tundura, tundura və arktik səhra. Aşağıya doğru getsək eyni formada gedirik. Bir dənə burada antarktika səhra deyirik. Bu qədər. İndi buna bu şəkil üzərində baxaq. Ekvatorial meşələr, sonra seyrek meşələr, sonra savannalar, Deməli 1 3 4. Sonra tropik səhralar, ondan sonra ə demək, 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 cod yapaqlı həmişə yaşıl meşələr, sonra gəlir çöllər, sonra gəlir en yarpaq meşələr, qarışıq meşələr, iynə yarpaq meşələr, meşə tundra, tundra ən sonunda gəlirnə bu səhralar. Bəli, bu formada getdim. İndi rəqəmləri ardıcıllıqla deyə bilməyəcəm mən sizə, çünki unutdum, amma bu formada gedir. Ekvatoriyal meşələr, seyrək meşələr, savanalar, tropik səhralar, sonra codaypaqlı həmişə yaşıl meşələr, çöllər, enliyarpax meşələr, qarışıq meşələr, iyniarpax meşələr, sonra meşə tundura, tundura və buz səhraları. Bəli, bu formada gedir. Sonra nə istəyir bizdən? Coğrafi qurşaqlar və təbiizonların xəritəsindən istifadə edərək, materiklərdə əmələ gələn təbiizonların adlarını və yayıldığı ərazilərə uyğun cədvəl hazırlayın. Cədvəli hazır verəcəm sizə. Baxaq, məsələn, rütubətli, məsələn, Avrasiyadan başlayaq. Avrasiyada nələr var? Rütubətli kotorial meşələr varmı? Var. Rütubətli, dəyişkən rütubətli meşələr varmı? Var. Ümumiyyətlə mən sizə bir şey deyim, Avrasiyada bütün zonalar var. Savana meşələri, səhrə, yarım səhralar, codyarpaqlı həmişə yaşıl meşə kəloluqlar, çöl meşə çöllər, enli yarpaqlı meşələri, qarışıq meşələr, tayqa, tundra, arktik səhralar hamısı var. Nə ilə əlaqəlidir? Şimaldan cənuba uzan, uzun, ö, deməli uzun məsafədə uzanır da, yəni genişlənir. Onda gördüyü ekvatordan qütblərə kimi bütün zonalara ilin uşaqlarına Avrasiyada rast gəlinir. Məsələn, Afrikaya yəni, nəzər salaq. Nötbətli ekvatorial meşələri var, dəyişkən nötbətli meşələri var. Sonra savana sərməşələri, səhrə yam səraları, bir də jodya bağlı həmişə yaşıl meşə və kəloluqları var. Ondan sonrakılar, ə, deməli, Afrikada yoxdur. Məsələn, Afrikada çöl meşə çöl zonası, qarışıq meşə, tayqa nə gəzir? Məsələn, tayqa soyuq yerdə olur. Afrika isti məkdə bildiyimiz kimi yoxdur bunlar. Arktik səhra, tundra, bunlar da soyuq yerlərdə, orada yoxdular, formalaşmış. Şimali Amerikada, Şimali Amerikada, e, deməli, necə olur? Şimaldan cənuba kimi uzanır, yəni ekvatora kimi. Bicə də nə ekvatoru görmür. Ekvatoru görə bilmir, çünki ekvatora kimi uzanmır. Sə ekvatoriyalda bitir Şimali Amerika. Ona görə Şimali Amerikada bir dən rütbətli ekvatoriyal məşələr, yəni ekvatoriyal qorxaq yoxdur. Qalan hər şey gördüyümüz kimi mövcuddur. Keçid alırıq Cənub Amerikaya. Demək olar hər şey var. Bicə də nə, nə yoxdur? Tayqa şimaldadır da Cənub Amerikada Cənubda da ona görə yoxdur. Tundra meşə Tundrada yoxdur. Bir də Arktik səhraları yoxdur. Çünki mülayimdə bitir e, Cənub Amerika. Mülayimdən sonra soyuq yerə r orada yoxdur, formalaşmır. Avstraliya. Avstraliyada da məsələn Avstraliya ekvatoriyalı görmür. Birbaşa Cənub subekvatoriyalardan başlayır. Ekvatoru görmür. Dekvatoriyal meşələr yoxdur. Subekvatoriyal var. Savana çayır meşələri. Səhrası da var. Codiaq ağlı həmçə meşə Pekoluqlar nisbətən cənub qərbində də bu var. Ondan başqa da heç nə yoxdur. Niyə? Çünki Avstraliya ə, deməli balaca materikdir. Çox az yer tutur. Az yer tutduna görə də hər şey orada yerləşmir. Yəni bu da çox-çox normaldır. Bu da oldu növbəti sonuncu tapşırığımızın cavabı. Deməli bu şəkli diqqətlə baxarsınız, yəni çünki burada e, qoşan iqlim quşağının adını verir. İqlim quşağının adına yoğun olaraq dair rənglə həmə zonaların adlarını verir, çəkib göstəriblər. Yəni ona görə mütləq baxmamız vacibdir buna. Şəkil yenə yəni, deyirəm yan olduğu üçün çox ətraflı mən göstərə bilmirəm, amma yəni hər şey açıq şəkildə çəkib göstəriblər. Özünüz mütləq diqqət eləyərsiniz. Qısa ümümləştirmə boraq dərsimizi yekunlaşdıraq. Dedi ki, e, iqlim uşaqları var. Həmin iqlim quşağıların daxilində müxtəlif təbii zonalar yaranır. Zonaları yaradan amillər nələr idi? Rütubət və istiliyi idi. Zonalar, məsələn, bir dənə iqlim quşağı daxilində müxtəlif zonalar yarana bilər. Bu nə ilə əlaqəlidir? Yenə də bir iqlim quşağı daxilində qərbdən şərqə getdikdə isə, deyəlim ki, temperaturla rütubət dəyişir. Avtomatik nə olur? Təbii zonalar da dəyişir. Biz zonalara necə baxdıq? Şimaldan başladıq, ekvatoriyala kimi. Şimalda dedik qütblərdə arktik və antarktika səhraları var. Orda vəziyyət qütblərdə necə idisə, eyni vəziyyətdir. Yəni temperatur aşağıdır, yağıntı azdır, bəzən bək formada düşür. Ona görə də heyvan bitki aləmi də kasıbdır. Dediq zonaların adlandırılması nə əsasında adlandırılır? Təbii ki, bitki aləminə uyğun adlandırılır. Sonra keçdik ondan sonra tundra meşə tundrayı. O da Avrasiyanın, Şimal Amerika'nın şimalında mövcud idi. Sonra iğodası yox yerdi. Sonra ondan aşağıda gəldik mülayimin daxilində yaranan zonaya, tayqa meşələrinə. Tayqa meşəsi də soyuq yerdi, hansı ki, orada soyuğa görə ağacların forması iyni yarpaqlıdır. Ə, bu belə, daha sonra iyni yarpaqlı ağaclara, yəni meşələrə tayqa meşələri deyillər. Tayqa meşələrinin aşağıda qarışıq meşələr var, ondan da aşağıda en yarpaq meşələr var. Yəni temperatur çox ala-çox ala gedir, ona görə də bu formada dəyişir ardıcıllıq. Ondan sonra gəlir meşə çöl. Demə meşələr, sonra meşə çöllər, sonra da çöllər. Ondan sonra gəlir səhra yam səhralar. Dedik səhra yam səhralar hansı iqlim buşağılarının daxilində yaranırdı? Tropik, subtropik və də mülayimin. Üçündə də səhra yam səhralar formalaşıb. Sonra vahə anlayışı ilə tanış olduq. Dedik ki, qütb səhralarında da, normal tropik səhralarda da vahə anlayışı var. Hansı ki, orada istidə, məsələn, tropik səhralarda isti yerdə su olması, bitki evnat aləmi olması, ə, Arktik səhralarda soyuq yerdə nisbətən ə, buzdan azad olan bəzi yerlərdə, yəni yayda ə, bir iki bitkinin mamırışı vəsailə yetişməsi o da deməli vahə anlayışını əmələ gətirirdi. Sonra dedik, subtropiklərin gərbində cöd yarpaqlı meşəvəkliuqlar zonası yaranır. Şərqində də rütubətli meşəralıqlar yaranır. Biraz aşağı düşdük, nəyə çatdıq? Subekvatorial iqlim quşağına. Subekvatorial iqlim quşağında da yaranan zonanadır. Savana səyrək meşələr zonasıdır. Ondan sonra gəlir ekvatorial iqlim quşağı. Ekvatorial iqlim quşağında da yaranan zonanadır. Rütubətli ekvatorial meşələr zonasıdır. Siz iqlim quşaqlarının adlarına uyğun olaraq deməli hansı iqlim quşağının daxilində hansı zona yaranır adlarını bilsək kifayətdir çünki onsuz da xüsusiyyətləri iqlim quşağından bərabərdir yəni belə deyək də ekvatoriyal iqlim quşağı haqqında nə demişdiksə rütubətli ekvatoriyal zonasa haqqında eyni sözləri deyirik biz sadəcə olaraq bu dərslə bir dənə əlavə məlumatlar dədir həmən o zonanın tərkibində yaşayan bitən belə deyək heyvan bitki ailəmini əzbər öyrənməkdir başqa elə bir qeyri-adi bir şeyimiz yoxdur Bir də misal üçün desələr ki, savanna hansı məkteblərdə geniş yayılır? Deyirik ki, Cənub-Amerika da, Afrikada, Avstraliyada və s. bu formada. Misal üçün Av Avrasiya məktebində hansı zonalar var? Deyirik bütün zonalar var. Çünki şimaldan cənuba e, çox geniş uzanır. E, məsələn, deyirik Şimal-Amerikada hansı zona yoxdur? Deyirik ekvatorial meşələr, rütubətli ekvatorial meşələr yoxdur. Niyə? Çünki ekvatoru görmür. Yəni bu formada yanaşırıq tapşıqla naməsli izah elədim. Ümid edirəm ki, dərsimiz hər kəsə aydın oldu. Yenə deyirəm, dərsi qoyursuz, yaxşı-yaxşı oxuyursuz, hər zonanın xüsusiyyətlərini öyrənirsiniz. Eyni zamanda xəritə üzərində iş, ordakı xəritəyə də baxırsınız diqqətlə. Harda hansı sona yaranıb, açıq-açıq, yəni rənglərlə göstəriblər. Çox-çox vacibdir bu xəritə. Bir də hər zonanın daxilində yerləşən ə, heyvan, bitki örtünə diqqət yetirirsiniz. Bununla da dərsimiz yekunlaşır. Odur ki, bitirirəm mən. Növbəti dərslərdə yenidən görüşənə dəyər. Sağ olun, özünüzə yaxşı baxın. Hələlik.